yerdən sala bilərmi? Yo, mən düşünürəm ki, əslində o indi bəlkə də oyundu yoxsa. Düşünmürəm o oyundu. Görünür o siyasətçi deyil. Yaxud da siyasət. Qaraylan terrorçu. Yox, aydın məsələdir. İndi bu adətən bu PKK-nın başı müəyyən qədər Qaraylandır, amma eyni zamanda yəni onların müəyyən siyasi eğitimləri də olurdu. Onlar sadə adamlar deyillər. Amma indi görünür adam gerçəyi deyib də. İndi onlar öz tərəfdarlarına da mesajları verməlidirlər. Onlar da deyir ki, bu altılı masa gəlsə, artıq deyək ki bu Əmraldakı da çıxacaqdır. PKK-nın başçısı da oradan çıxacaq. Öcalan da azadlıqdan çıxacaq. Yəni PKK rahat nəfəs alacaq falan. Amma məncə bütün bunlar hamısı əslində Türkiyə cəmiyyətinə verilən mesajlardır. Və Türk cəmiyyəti 30 min, yəni hələ bu köhnə rəqəmdir. Yəqin ki, son vaxtlar biraz da artıb, amma indi o adətən mənim yadımda daha çox rəqəm qalır ki, bu PKK ilə mücadilədə Türk milləti bir 30 mindən çox şəhid verib. Hələ Öcalan tutulana qədər 30 min. Təbii, indi ola bilsin 98. Bəlkə indi 35 mindir, bəlkə 40 mindir, bəlkə 50 mindir, bilmirəm. Hər halda bax bu qədər şəhid verən bir millət yəqin ki, bax bütün bunların hamısını nəzərə alacaq. Amma mən bütün hallarda Türk millətinin doğru seçim edəcəyinə inanıram. Mən təbii dediyim kimi səmimi olaraq istəyərdim ki Türkiyədə daha yenilikçi, daha istizəkalı, daha müasir, daha demokratik liderlər olsun, daha güclü liderlər olsun, daha xarizmatik liderlər olsun, Türkiyəni milli olsun. Təbii milli ruhu olan, bəli, milli dəyərlərə, milli dövlətə sadiq olan o bir, amma həm də müasir dünyanın gerçəkliklərini bilən və xarizması olan və əxlaqı, milli dəyərləri olan bir siyasətçilər çox olsun və onların arasında millət seçimini eləsin. Uzun illər siyasətdə olanların arasından deyil. Əslində, siyasətçilər də yorulur, bir müddətdən sonra yorulur. Ona görə də çox normal, məsələn, Avropanın, Amerikanın hər zaman deyirəm, nədən inkişaf edir? Orada daim yeni siyasətçilər gəlir, yeni qan gəlir, yeni ideya gəlir. Çünki bir adam bir vəzifədə 5 il, 10 il artıq yorulur. Tükənir. Hətta yaxşı işləsə də insanlar bir yerini istəyir. Hətta bir mərhələdən sonra özü maniyə çevrilir. Hansı ki o 10 il bundan qabaq mütərəqqi biri idi, amma 10 ildən sonra, 15 ildən sonra, 20 ildən sonra mühafizəkar biri idi. Mani olan bir, geri çəkən bir nədir? Bu baxımdan əlbəttə çox yaxşı olardı ki, Türkiyə cəmiyyəti yeni mütərəqqi liderləri yetişdirsin. Yəqin... Və mən yenə o qənaətdəyəm ki, Türk milləti doğru seçim edəcəkdir. Hə, sadəcə o aşirətlərdir, orada da o aşirətçilikdə axsaqqal inandıqları lider bir söz deyəndə hamı bir mənalı şəkildə onun dediyini eləyir. Məsələn, oradan bəlkə heç 1% də kənar adama səs verməcək, əgər o hədəf kimi, yəni namizəd kimi Qılıçdaroğlunu göstərirsə. Zelenski elə siz deyinizə, o yadıma düşür ki, çox qalmaq məsələsində Zelenski demişdi ki, müharibə qutarandan sonra istifa verəcəm, yaxud da seçki dərhal keçirəkim, daha namizədliyimi verməyəcəm. Yəni, Ukraynadakı müharibə bitəndə. Yəqin o xətti götürürlər. Və, ümumiyyətlə, bilirsiniz, hakimiyyətə xalqa xidmət elementi kimi baxırsansa, o xidmətin də bir sınırı olmalıdır. Doğrudan insan bütün həyatını ora sərf edə bilməz ki. Məsələn, Amerikanlar düşünürlər ki, bir 8 il çox optimal müddətdir. Prezident, məsələn, 2 dəfədən artıq seçilə bilməz. 8 ildən artıq olarsa, onun sağlamlığına zərər edər, psixolojisine təsir edər, başqa problemlər yaradar. O məsəl, yəni bax bu, yəni insan, bir daha deyirəm, əgər məqsəd burada xalqa xidmətdirsə, elə o bu qədər kifayət edir. Yəni 8 ildə o qədər faydalı işlər görmək olar ki. Məsələn Bismarck 100 ildən çox keçibdi. İndiyə qədər hamı xatırlayır ki, Bismarck belə elədi, o elədi, yaxud da başqa Roosevelt, Churchill. Ay son, elə Churchill-in özü olsun. Dəlki Churchill uzun müddət hakimiyyət olmadı. Bəli, 46-cı ildə seçkilərdə uduzdu. Amma bununla belə tarixdə qaldı da, bəs elədi. Yəni bəzən müsbət qaldı. Müsbət qalmaq üçün elə bəlkə də tez getmək yaxşıdır. Yəni hörmətdən düşmədən getmək lazımdır. Yox, hakimiyyətə bir gəlir mənbəyi kimi, qazanc mənbəyi kimi baxırsan, ailə podrası. Bu da doğru deyil. Bu da doğru deyil. Bilirsiniz, çünki biznes üçün ən yaxşı bir şirkət qur, biznesin məşhur pul qazan da və o pulda da heç kimin gözü olmasın, heç kimin nəfsi olmasın. Dövlət belədir ki, dövlət amma özünün kimi baxır. Əgər sən o dövlətin kassasından belə deyək də, o xəzinəsindən 5 manat götürürsənsə, o mütləq bir formada çıxır adamla. Bir anasından, balasından, xalasından o mümkün deyil. Yəni ilahi bir nəzarət var. İndi insanlar deyir ki, biz görməsək də Allah hər şeyi görür. Ona görə də, yəni əgər məqsəd qazancdırsa, get bir yaxşı biznes qur, bir şirkət qur və qazan, qazandığı da halallıqla ye, heç kimin də yanında gözü kölü gəlilmə. Yox, məqsəd xidmətdirsə, yenə də normal odur ki, müəyyən bir müddətdə, bir nə qədər ki
aktivsən, yaxşı işlər görə bilirsən, həmin müddətdə fəaliyyəti göstər, sonra da hörmətli get, yaddaşlarda da həmişə hörmətli qal. Çox önəmli şey varislikdir. Bax, siyasətdə də önəmli məsələ varislikdir. Bugün yaxşı siyasətçi, yaxşı lider oldu ki, yaxşı varislər olsun. Yaxşı davamçılar olsun. Yaxşı siyasətçi oldu ki, ətrafında bir mühit yarada bilsin, məktəb yarada bilsin. Elə insanlar baxırsan ki, indi məsələn baxırsan da bəzən bir hakimiyyətdə bir nəfər, iki nəfər işıqlı adam görəndə sanki o bir-iki nəfərə görə hamı deyək ki, ən azı hansı günahlarından belə keçilir. Yəni, çox önəmlidir. Dəyərlər, ümumiyyətlə, insanların gözü, millətin gözü tərəzidir. Və biz bir şey bilməliyik ki, bu dünya özü də bir sınaqdır. Kim olursan, istəyən padişah ol, istəyirsən sıravi bir insan ol, bir Allahın verdiyi ömürdən artıq yaşamayacaqsan və bu dünyada etdiyin əməllərə görə mütləq cavab verəcəksən. Ona görə də ən yaxşı olar ki, elə dediyim kimi halallıqla xidmət elə və zamanında da get, amma bəli 23-cü il Türkiyə üçün çox önəmlidir. Bəlkə də indi o baxımdan bugün hamı bütün diqqətini oraya yönəldib. Mən bir mənalı yenə qənaətim odur ki, arzum da istədiyim də odur ki, burada Türk millətinin iradəsi qalib gəlsin. Türk millətinin iradəsi Türkiyəni qoruyacaq. Türkiyənin qorunması bütövlükdə bu Türk dövlətlərini qoruyacaqdır. Yəni bizim də bugün o, belə deyək, o gələcək uğurumuz, taleyimiz Türkiyədəki bax bu seçkilərdən, seçkilərin nəticələrindən çox asılıdır. Birbaşa. Əlbəttə, həm də bu Avropada qarışıqlıqlar var, mitinqlər var, məsələn, Avropa parlamentinin çıxartdığı qərarlara etirazlar var. Amerikada daha pisləşir vəziyyət, orada sürətlə, belə deyim, devalvasiya deyək, default deyək, nə deyək. Məsələn, bir həftədə 3 çox böyük bank iflas sıradan çıxdı, iflasa uğradı. Nə baş verir orada, bu nədən irəli gələ bilər? Bilirsiniz, ümumiyyətlə dünya... Coşmuşun vaxtında olmuşdu. Yox, indiki qədər hərəkətlənmələr olmuyub, indiki qədər böyük, belə deyək də, bu kataklizmlər yaşanmayıb. Burada əlbəttə, mən izlədim indi bu sahənin peşəkarlar daha çox bunu pandemiya ilə falanla əlaqələndirirlər ki, pandemiyanın başlaması ilə bir növ ölkələrin iqtisadiyyatında, bank sistemində problemlər yarandı. Müəyyən qədər FED-i günahlandırırlar. FED o daim dolların kursunu qaldırmaqla orada müəyyən kriz yarattı. İndi düşünürlər ki, əksinə indi artıq FED o kursu salmalıdır. Anlaşılan odur ki, açığı bilirsiniz, bugün dünyanın o maliyyə pul sistemi, əhəmiyyətli dərəcədə Amerikadan asılıdır, FED-dən asılıdır, daha doğrusu Amerikadan deməyək, FED-dən asılıdır. FED hətta federal o ehtiyat fondu da deyək bu, yəni Amerikanın pulunu kəsən bu fond. Bu özü bir deyək ki, xüsusi şirkətlərin nəzarətində olan bir qurumdur. Yəni Amerika dövləti özü belə o pulu öz pulunu ondan pulla alır. Yəni o hətta o vaxtilə Trump'ın sözü vardı, deyirdi ki, FED hansı şirkətə nə qədər pul verir? Mən Amerikan prezidentiyəm bilmirəm, xəbərim yoxdur. Yəni anlaşılan odur ki, bu bugünkü dünyada belədir ki, bir kağızla, indi o səhv etmirəmsə, hardasa bir 100 dolların qiyməti 7 sent eləyir. Təbii 7 senti kağızla kəsib və arxasında da heç nə durmur. İndi o 44-cü ilə qədər qızıl dururdu, 44-cü ildən sonra onun arxasında neft durdu, 71-ci ildən sonra nefti də ümumiyyətlə çıxartdılar. İndi heç nə durmur. Yəni sadəcə o kağızı kəsirlər, o kağızla dünyanı alıb satmaq olur. Və onu da eləyirlər. Yəni, bu özü də bir ədalətli sistem deyil əslində, haqsız bir sistemdir. Yəni, sən zəhmət çəkirsən, deyək ki, böyük bir nə qədər iş görürsən, bu gəlir heç nə, bir 10 dəqiqədə kəsdiyi kağızlarla, arxasında heç nə durmayan bir kağızla gəlir sənin, deyək ki, bir həyat boyu qazandığın, yaxud yaratdığın dəyərləri, torpağı filanı, həmin o bir başqa, üç başqa, beş başqa kağızdan onu ala bilir. Yəni, bu ədalətli sistemin özündən gələn bir şeylər var. Görünür, bu da hardasa o ədalət pozulanda o sistem özü dağılmağa başlayır da. Çünki, yenidirəm, hər şeyin üzərində bir Allahın iradəsi var. Biri budur. İkinci, budur ki, aslında bir rəqəmsal pula keçmək məsələsi var. O dijital, türkler buna dijital para deyirlər. Yəni, indi bugün o istiqamətdə çox ciddi çabalar var, çalışmalar var. Avropa bitcoinlər falan. Yox, hələ keçməyiblər, amma cəhdlər var, müəyyən şirkətlər o bitcoinləri bıraxdılar, neynədilər və s. İndi bu axtarışlar var. Eyni zamanda dünyanın böyük dövlətləri, xüsusilə deyək ki, Çindir, Hindistandır, Şanxay əməkdaşlığı deyək ki, təşkilatı çox istəyir ki, bir formada dollarsız alqı-satqı eləsin. Yəni, dolları bir növ
dışlamaq istəyirlər. Bak, bu cəhdlər var. Yəni bu dollar qarşı da bir dünyada alternativ sistem var. Yəni əslində dollar bütün dünyanın puludur. Və bu dövlətlər də milli dövlətlər özlərini qorumaq üçün istəyirlər ki, bu dolların nəzarətindən çıxsınlar. İndi Avropa İttifaqı dəyişik Avronu buraxıb, Avro ilə bir tərəf özünü qoruyur. Amma onların da dəyişik o narahatlıqları var. Amma bu arada dollardan ucuz oldu. Yəni mən ümumi təəssüf ki, bu sahəni mən bu belə deyək də peşəkarı deyiləm. Ona görə ümumi bu bildiklərimdən bu qənaətə gəlirəm ki, yəni o sah o istiqamətdə dünyanın bu pul maliyyə sisteminin, bu pul tədavül sisteminin özünün doğrudan da bir dəyişməyə, yeniləşməyə ehtiyacı var. Ola bilsin ki, orada da müəyyən proses. Necə ki, indi yeni dünya düzəni qurulanda bəzi dövlətlər sıradan çıxarılır, bəzi dövlətlər uduzdurulur. İndi bəlkə də bankların da sıradan çıxarılması, uduzdurulması orada baş verən, baş verən hansısa proseslərin bəli nəticəsi. İndi biz bilmirik Amerikanın içində, mən səhv etmişəm, bankalardan biri Silikon Vadisi bankı idi, ikisi də başqalarıdır. Hardasa bir ikisi 10 milyard kapital şeyi var və o digərində birində isə 100 milyarddan yuxarı idi onun kapitalı, yəni belə. Hə. Yəni deməyim odur ki, mümkündür ki, yəni o maliyyə sisteminin içərisindəki bir prosesin, oyunların da nəticəsində ola bilər. Amma dediyim ki, yeni dünya düzəninin mütləq bu maliyyə sisteminin yansıması sferasına da baxıla bilər. Və eyni zamanda da aşığı, biz Amerikanın da etiraf eləmək lazımdır. Bugün Amerika həddindən çox yüklənibdir. Bir yandan Ukraynanı silahlandırır, bir yandan Yunanistanı silahlandırır, bir yandan Çini, Çinə nəzarət eləyir. Bu qədər xeyir və şər işlərin altına girmək hər halda asan iş deyil. Ona görə onu zaten çoxdan proqnozlaşdırdılar ki, bir Amerika özü də çökəcək, dağılacaq, Amerika özü də ştatlara parçalanacaq. Yəni anlaşılan odur ki, dünya doğrudan, bəlkə də indi bu kontrollu xaosdur. Amma ola bilər ki, bu kontrollu xaos hansısa bir mərhələdə kontrolsuz xaosa da çevrilə bilər. Dünya